Həqiqətən axşamı sevmən. Bu oyunun içinə düşmüşəm, amma heç kəs özüm oyunun də bilmirəm. İçinə? No. Bəli, oyunun içinə. Səni də mi oyuna saldılar? Xeyr, Xoşkəram xanım. Mən gəldim o kameranın dibində. Keçən səhvət dördüncü gün orada oturanda mənim yoldaşım orada mənə yaxınlaşdı. Yaxınlaşanda... Sənin yoldaşın bu dünyada ən yazıq məsum qadındır, bilirsin. Xeyr, Xoşkədəm xanım, orada mənə yaxınlaşanda qayıtdı bu insan, mənə dedi ki, Xoşkədəm xanım dedi, bizə yaxşılıq eləsə, sən o dedi, yaxşılığı dedi, geri qaytararsan. Mən dedim, nəyə görə ki? Başa düşmədim, necə? Yaxşılıq eləsə, dedi, o yaxşılığı deyə geri qaytararsan. Dedim, nəyə görə? Dedi, o yaxşılığı deyə götürməyəsən. Dedim, səbəb nədir? Dedi ki, mənim anam xəstədir, mən istəyirəm anama yardım olsun. Bax, Quran kitabı da gətsəniz, əlimi də basarım, Xoşkədəm xanım. Mən onunla bağlı, mən buraya çıxmamışam. Tort kimi. Xoşkədəm xanım, mən heç bu ev məsələsi nə olduğunu mən bilmirdim burada. Mən bu evə görə çıxmamışam. Bu nə ev məsələsidir, mən bu evi bilmirdim. Sadəcə deyirdi, burada bir ev var. Əlimi Qurana bura çıxmışam. Mən də sadəcə evladımla ayrılmamaq üçün bu təklifi ona qəbul etdim. Xeyr, xeyr, xeyr. Mən bu ev məsələsini bilmirdim. Bu dəqiqədə desəniz ki, bu fikirlə... Mən bilmirdim. Burada bir cənə saf var, o da mənəm. Yəni, mənə deyilən söz olub, Xoşkədəm xanım. Mənə bir şey maraqlıdır. Qardaş, bir saniyə, lap elə bil ki, hələ evə görə çıxmışdı. Pis eləmişdi. Ayıb döyür bu şeyləri danışırsın. Bəlkə də buranın problemi yox. Yeri, mən bu uşağı buradan çıxartmalı özü demişdim mənə. Mən bir bəyə, bir xanım haqqında belə danışmağa yaraşdırmıram. Mən ne günah kəs çıxarsın da sən bu uşağı aparsın? Biz hala gedirik. Biz ümumiyyətlə... Bəli, buyur. Hala günah yoxdur. Bəli. Ayla modelinin kişisinə bax. Sənin qadınını o sözü cəmatın içində deyəcək. Mən günah kəs çıxardılar axı uşağı aparmamışam. Mən uşağı aparmamışam axı. Mən məcbur idim uşağı çıxartmağa. Bu xalq, bu millət bir dənə artisti, bir dənə bir saçını, ucunu oran buyan eləyən kimi 50 dənə söz danışırsınız. Sizin kimi kişilər. Sərxan müəllim. Kişi modeli sən burada oturur. Sərxan müəllim, nəyə görə edir ki? Mən onun içindəyəm. Mən bilmirdim nəyə görə olduğunu. Mən uşağı çıxartmalı idi. Həyat yoldaşım deyirsən, həyat yoldaşın haradadır, xəbərin yoxdur. Belə kişi modeli olur. Aydın, bu insanın bunu gəlməni heç mənim xəbərim olmayıbdır. Bu insanın 5 il bundan qabaq anası, atası haradaydı? Sərxan, bir dəqiqə, xayiş edirəm, xayiş edirəm. Yəni ki, bunun həyatını xalası bibisi anası yıxıraq. Gəlib valideynləri yaxın durardı buna. Bunu 4 dəfə əməliyyat elətdirəm mən, uşaqları dünyaya gətirəm mən. Valideynlər nə oldu, indi ki, uşaq oldu, indi almet ortaya çıxın. Bir saniyə, xayiş edirəm, icazə verin, danışsın Sona xanım. Bu insan valideyni də yaxın gəlmir buna. Aha. Xoşu gəlir, elə də çəkib aparmaq xoşu gəlir. Valideyn niyə yaxın durmalıdır? Valideyn verib vaxtında, zamanında sənə təhvil verib, duyuya durur. Xəstə canı olur, deyirəm, gəl uşağına əməliyyat elətdirmişəm, gəl evladına bax ki, nə? Mənim anam yox, dedəm yox, mənim 11 yaşında anam ölübdü. Allah rəhmət eləsin. Ölənlərimiz rəhmət, deyirəm, gəl evladına bax ki, nə? Deyir, mən deyim, ərimi buraxa bilmərəm. Baxmır, indi neynəsin, baxmır, məni günahını buraxa bilmərəm. Onun anası baxmır. Hansı? Mən neyinim onda? Ay qardaş, ərimi deyir, bıraxa bilmərəm. Siz nə deyirsiniz? Yox, qaynanası deyir ki, ərimi bıraxa gələ bilmərəm. Bıraq, bıraq burada. Bir dəqiqə, kimi bıraxıb gələ bilmir uşağa baxmağa? Deyir, mən deyir, ərimi bıraxıb gələ, deyir, mən qızıma baxa bilmərəm. Əri var? Bunun əri var? Bəli, dədəliyi var. Yox, anasını deyir. Dədəliyi var, bəli. Hə, anası ərini bıraxıb gələ bilmir. Deyir, bəli, bıraxıb gələ bilmir. Anası deyir, xəstədir. Ərə gedəndə özünü də vermişdi sənə ərə. Sərxan mənim, bəbə yaxşı, mən tək ev uşaqam, mən kimə... Arqadaş, mən qızımı vermişəm ərə, özümü də vermişəm sənə adama deyərlər. Mən istəyim, buna çörəmi gətirim, yoxsa yedim xəstəyəm baxı. Mən ümumiyyətdə, Sərxan, mənə bir şey, bu birinci bir şikayət deyil, ha, belə ya. Qız alırlar, nədərsə düşünürlər ki, bəli. Anasını da alırlar. Anasını da anadır, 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 gəlib evladına baxmalıdır. Belə gizmək varlı görməmişəm. Üstəlik də kürəkəni də saxlamaq. Çətinliyin öhdəsindən ikiniz gəlməlisiniz. Ay oğlum, indi dağı onun anasının üstündə olub. Bəli, bəli. 5 ildir bunun anası nə əməliyyət olundu. Ay oğlum, siz o... Anası gəlməyib deyə evdə dava salarlar. Anası yox, mənim heç kəsim yoxdur. Qız neynəsin anası gəlməyib? Bəlkə ana istəmir. Qızı neynəsin? Anası gəlməyib deyə qız da evini qoyub getməlidir anası. Yox, getməli deyil. Gedir axı. Getməli deyil, qızı qoyub getməli deyil. O uşağı mənim xəbərim olmadı. Dəfələrlə mənim evimə tülüb gedib o uşağı üstümə. Gəl burada deyə xoş gələm xanım, atası uşağı əlimdən aldı. Görə mənə İtaliyada Bir dəfə yazmışdılar ki, uşağı atıb gedib. Yoldaşınızın... Belə yazmışdılar.